Xəbər verdiyimiz kimi Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işğaldan azad edilən ərazilərə böyük qayıdış davam edir. Bu mərhələdə Kəngərli kəndinə 40 ailə olmaqla 154 nəfər qayıdıb. Onlar Respublikanın müxtəlif yerlərində, əsasən yataqxanalarda, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdir. Böyük qayıdışın bu dəfəki ünvanı Ağdam rayonunun Kəngərli kəndi oldu. Bu mərhələdə Kəngərli kəndinə 40 ailə, 154 nəfər köçürüldü. Köç eləyənlər Respublikanın müxtəlif yerlərində, əsasən yataqxanalarda, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdir. Doğma yurda qayıdan sakinlər hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban Əliyevəyə təşəkkür etdilər. Onlar həmçinin torpaqlarımızı işğaldan azad edən rəşadətli Azərbaycan ordusuna, qəhrəman əsgər və zabitlərimizə minnətdarlıqlarını bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət dilədilər. Biz bu 32 ildir bu günü gözləyirdik. Həmişə arzumuz bu olur ki, öz elimizə, ovamıza, torpağımıza köçək. Bu günü bizə Allah Teala qismət elədi. Buna görə də mən şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Allah onlara rəhmət eləsin. Yerləri nurla dolsun. Qazilərimizə can sağlığı hazırlayıram. Prezidentimizə uzun ömür can sağlığı hazırlayıram. Mən çıxanda 32 il bundan qabaq idi, 30 yaşım var idi. Bir yoldaşım idi, bir özüm idi. Kətdən də çıxanda axırıncı çıxmışam. Yəni o dövrdə heç kəs yox. Ən axırda mən çıxmışam. Bir diplomat olub, bir də mən əlimdə sənədlərimiz. Qalan şey hamısını qoyub çıxmışıq. Yəni maşınsızlıq idi ona görə. İndi bugünə şükür ki, bugün qayıdırıq kəndimizə, elimizə, obamıza, rayonumuza. 13 yaşım var. Ağdama bir dəfə getmişəm. Çox gözəl yerdir. Ağdamın gələcəyi haqqında ümid edirəm ki, çox gözəl bir şəhər olacaq. Kəngərli kəndi Ağdam şəhərindən 6 kilometr məsafədə yerləşir. Kənd 1-ci Qarabağ müharibəsində Ermənistan silahlı qüvvələri tərəfindən 1993-cü ildə işğal olunmuşdu. 44 günlük vətən müharibəsində qazandığımız qələbədən sonra isə üç tərəfli bəyanata əsasən Ağdam rayonu, o cümlədən Kəngərli kəndi noyabrın 20-sində Azərbaycana qaytarılıb. Birinci mərhələ üzrə bura 1279 nəfərin köçürülməsi planlaşdırılır. Ümumilikdə Kəngərli kəndi 2544 nəfər üçün nəzərdə tutulub. Kənddə 2 mərhələ üzrə 632 fərdi ev inşa ediləcək. Qeyd eləyək ki, hazırda Qarabağda və Şərqi Zəngəzurda ora köçürülən keçmiş məcburi köçkünlərlə yanaşı, bu bölgədə aparılan layihələrin icrasında çalışan, həmçinin ayrı-ayrı dövlət qurumlarının yerli bölmələrində xidməti vəzifələrini yerinə yetirən, yenidən fəaliyyətə başlamış səhiyyə, təhsil, mədəniyyət, turizm, sənaye, energetika müəssisələrində işləyən ümumilikdə 43 mindən çox insan yaşayır.